Prezident İlham Əliyev mayın 1-də Ağdaş rayonuna səfər çərçivəsində Ləkki Dəmir yolu vağzalının yeni binasının açılışında iştirak etdi. Burada Azərbaycan prezidentinə Ağdaş-Qəbələ avtomobil yolunun yenidən qurulması layihəsinin sxemi təqdim edildi. Nəqliyyat naziri Ziya Məmmədov məlumat verdi ki, 28 kilometr uzunluğunda yol yenidən qurulacaq və 4 zolaqlı olacaq. Bu ən kəsiydi, 4 cərgəli yola keçmək. 4 cərgəli olsa, onda gələ ağaçlar qırılsın. 4 zolağa ehtiyac yoxdur. O xayifdir. Yox, qətiyyət olmaz. Ya yaxşı ki mən gəldim bu yolu gördüm. Sonra dövlət başçısı stansiyanın əvvəlki görüntülərini əks etdirən fotostendlə tanış oldu. Prezident İlham Əliyevə məlumat verən Nəqliyyat Naziri Ziya Məmmədov bildirdi ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin balansında olan Ləkki Dəmir Yol Vağzalı 1897-ci ildə inşa olunub. Uzun müddət əsaslı təmir işləri aparılmadığından bu stansiyanın sökülərək yenisinin inşası zərurəti yaranmışdı. Görülən işlər nəticəsində vağzal binasında müasir standartlara uyğun xidmətin göstərilməsi üçün hər cür şərait yaradılıb. Bina yeni inventar və avadanlıqla təchiz olunub. Stansiyada sərnişinlərin rahat minib düşməsi üçün yeni platforma tikilib. Qeyd edək ki, Ləkki stansiyası xarakterinə görə yük stansiyasıdır. Bununla yanaşı il ərzində burada 7000-dən çox sərnişinə xidmət göstərilir. Stansiyada orta hesabla sutqa ərzində 40 qatar yola salınır.